Yoldaşlık oyunu olmasına bakmayarak Kazakstan-Azerbaycan oyunu bizim için ona göre vacibdir ki biz Milletler Ligasına hazırlaşırıq ve Qurban Qurbanov bugünkü heyətdə gördüğünüz kimi kifayet kadar yenilikler edib. Odur ki başlayırıq Azerbaycan komandasının start 11-liyindən. Kapıda kapitanımız Kamran Ağayev, Andrey Bodyan, Viktor Mardari ve Dmitri Muntiandılar. Ehtiyat hakim məhz Dmitri Muntiandı. Kazakstan komandasının start 11-liyi. Kapıda Erik Nenad. Nömrə 2 Sergey Malay, 4 Yevgeniy Postnikov, 5 İslambek Kuat, 7 onun start fidi səslendi və beləliklə Qazaxstan və Azərbaycan komandaları arasında 9-cu oyuna tarixdə start verildi. Qazaxstan hücumu qapımıza. Zərbə idi bu, yoxsa cərmə meydançası ötürmə idi, amma hər halda idi. Standart vəziyyət, ötürmə edildi qapımıza zərbə və sağaçılar. Bağışlanır, ama bizim elə ehtiyatda kifayət qədər vaxtımız var. Hər halda unutmaq lazım deyil ki, oyun üslubundan yararlanmağa əksər hallarda çalışır. İndi yenidən təhlükə qapımızda və 2-0 müdafiənin mərkəzində boşlu yarım müdafiəçilər burada bu boşluğu doldurmağa çatdırıb adları da Qurban Qurbanovu görəm, o futbolçularını, əllərini bir-birindən vuraraq ruhlandırmağa çalışır. Onları alqışlayır sanki və təbii ki bu həm də hazırdır ki rəqib çox ciddi bir şəkildə bizi indi qapımıza sıxıb ötürmə edilir. Topa ilə uzaqlaşdıra bilmədi, yalnız indi Qara Qarayev əvəz eləyir. Və elə heç şübhə etmirəm ki Ruslanlı mövqeyində də mübarizəni davam edəcək. Yəni 5 nömrəli futbolçu Ruslan Abışovun Neftçinin kapitanını əvəz eləyir Rahil Məmmədov. Rəqib hissəsində yalnız qapçı var. Ötürmə edildi. Topu uzaqlaşdırdıq amma bunu istədiyimiz kimi bacarmadıq. Topu yerinə yetirir. Ötürmə edildi. Qapıya zərbə. Qapı istiqamətdə zərbə var idi. Nə yaxşı ki burada. Qayda pozulmayıb qapıya zərbə indirildi. İkinci hissədə oyuna daxil olan Bəxtiyor Zaynutdinov idi bu. Maksim. Bəli, dərhal həkimlərin meydana çıxmasına işarə verir Yan Aleksandr. Burada Maksim, bax bu cür mən deyərdim ki hətta akrobatik bağda alışdığımız qədər müdafiədən hücuma keçə bilmirik və rəqib bizi bağışlamır. Bizi bağışlamır. 3-cü gol. Hesab da elə 3-0-da.